Olar Hilale xanım. Hə, gəlin. Eşidirəm. Məni çağırmısınız. Hə, Ənvər bəyin vəziyyəti necədir? Biraz əvvəl özünə gəlib. Amma təhlükə hələ sovuşmayıb. Niyə? Çünki çox ağır səviyyədə insult keçirib. Bundan sonra ayağa qalxma ehtimalı çox azdır. Yaxşı, indi nə etmək fikrindəsiz? İndi biz təcili əməliyyat eləməliyik, Hilalə xanım. Bunu eləmək üçün imkanımız var? Əlbəttə. Əlbəttə. Amma əvvəlcə həkimlərlə konsiliyum keçirib məsləhətləşmək lazımdır. Ondan başqa da mən axırıncı analizlərin nəticələrini görəndən sonra əməliyyatın necə və hansı dərəcədə eləyəcəyimiz tam aydın olacaq. Niyə? Yəni çox çətin əməliyyatdır? Təəssüf ki, elədir. Biz ona çox yaxşı hazırlaşmalıyıq. Hə. Üstəlik, ərişir də yoxdur. Hər halda o klinikamızın simasıydı. Bilirəm, hə. Ondan xəbər yoxdur. Onun atası niyə belə bir vəziyyətə düşüb? Ondan xəbərim yoxdur. Yəqin ki, güclü psixoloji zərbədən olub. Hələ anası ilə o barədə mən danışa bilməmişəm. Aydındır. Onda tez bir zamanda həkimlərlə bir qərara gəlin. Sonra qərarı mənə də deyərsiz. Yaxşı. Əlbəttə. Düzünə qalsa özüm də sizin yanınıza gəlmək istəyirdim. Niyə? Nəsə problem var? Bilirsiniz ki, Əlişir yoxdur. Xəbəriniz var. İndi onun valideynlərinin nə halda olmasından və onların şəraitindən xəbərimiz yoxdur. Ona görə də müalicə xərcləri, yəni əməliyyat xərcləri. Soruşmaq istəyirdim ki, biz əməliyyatı klinikanın hesabına eləyə bilərik, yoxsa yox. Hər halda yad adam deyil. Oğlu klinikamızın aparıcı cərrahlarından biri olub. O əla cərrah idi. Düzdür, siz düz deyirsiniz. Biz Əlişir həkimin işini qiymətləndiririk. Amma indi klinika maliyyə baxımından yaxşı vəziyyətdə deyil. Ona görə də hələlik bunu yaddan çıxarın. Amma imkan daxilində onlara mütləq güzəşt eləməyə çalışarıq. Bununla nadir məşğul olar. Çox sağ olun, gedə bilərsiniz. Yaxşı. Danış görək, Batır qardaş. Vəziyyət çox ciddidir. Atanın vəziyyəti çox ağırdır. Niyə? Oğlum, o axı özünə gəldi. Hə, gəldi. Amma demək olar ki, onun bir tərəfi ümumiyyətlə işləmir. Bəs o niyə danışa bilmir? O da ona görədir. Hə, düzdür. Onun danışığı bir neçə günə düzələ bilər. Amma əl ayağının işləyə bilməsi üçün mütləq əməliyyat eləməliyik. Nə əməliyyat? Onun sağalacağına zəmanət verirsiniz? Xalacan, mənə diqqətlə qulaq asın. Əgər suallarınız olsa, onları verərsiniz. Yaxşı, oğlum. Bilirsiniz, birinci problem odur ki, əməliyyatı burada eləmək mümkün deyil. Biz ya xəstəni xaricə göndərməli, ya da xaricdən həkim gətirməliyik. Başa düşürsünüz? İkinci problem odur ki, bu əməliyyata görə heç kim zəmanət verməz. Xala, nəticədən asılı olmayaraq, siz razı olmağınız barədə mütləq kağız imzalamalısınız. Qalır sonuncu problem, yəni ən vacib problem. Pul problemi. Bu əməliyyatın qiyməti həddindən artıq çox bahadır, xalacan. Gör nə günlərə qaldıq. Niyə axır vaxtlar bizim dərdlərimiz bitməyə bilmir axı?
Onda biz nə etməliyik? Bilirsən ki, qardaşım da yoxdur. İnanın ki, mən sizə bacardığım qədər kömək eləyəcəm, inanın. Amma pulu bir yerdə axtarmalıyıq. Ya da xala, əgər sizin pullu, imkanlı qohumlarınız varsa, bəlkə onlardan borc götürək, hə? Elə adamı biz hardan tapaq, oğlum? Kim bizə lazım olan qədər pul verər axı? Yaxşı, anacan. Biz bir yol taparıq. Xala, özünüzü üzməyin. Narahat olmayın, yaxşı. Allah bilən məsləhətdir. Bizsə hazırlıqlara başlayaq. Qalan şeylər Allahın köməyi ilə düzələr. İnşallah hər şey yaxşı olacaq. Deyirsən, xaricə göndərmək lazımdır? Hə, elədir. Çox ağır vəziyyətdədir. Əlişir tapılmadı? Yox. Deyəsən, kişi elə ona görə əsəbləşib. Elədir, qızım. Atalar həmişə sizi fikirləşirlər, həmişə uşaqlarını. Uşaqlarsa, ona görə də deyirlər ki, ananın könlü balada, balanın könlü çalada. Sən Ənvər əmiyə görə işə gəlmisən? Hə, istədim özüm gəlib vəziyyəti öyrənim. Heç bilmirdim ki, sən onunla belə yaxınsan. Biz o qədər də yaxın deyilik, amma düşmən də deyilik. Hə, onda ona dəyəcəksən? Yox. Əgər məni görsələr, yenə də Əlişirlə gözəl yadlarına düşəcək. Qanları qaralacaq. Onda niyə gəlmisən, ata? Sən zəng də eləyə bilərdin. Mənə bax, qızım. Onlardan pul alma, bildin? Qoy bütün xərclər klinikanın hesabına olsun. Niyə? Sən bilirsən, Əlişir bu klinikaya nə qədər xeyir verib. Üstəlik bizim əməkdaşımızdır. Əməkdaşlar üçünsə 50% güzəşt var. Qısası, onlardan ümumiyyətlə pul alma. İndi onlar onsuz da çətin vəziyyətdədirlər. Yaxşı, başa düşdüm, ata.